Deməli, dəyərli izləyicilərimiz, biz bura Xırdavat bazar deyirik. Çünki burada köhnədən tutmuş təcrübə kimi, nə desəniz var. Sağ qardaşın yeridir. Nə desəniz var idi. Və belə qırxıqlardır. Baltalardır, bıçaqlardır. Allah pazarınızı versin, müdür. Buraya niyə bir səhər çərpir, nə olar? O belə rəhli boyalardır. Bak, maşınlarınıza ait radiatördür, diskilərdir. O belə remenlərdir, qoşqudan ötəri. Yeni maşın üçün. O belə lapatqalardır, bellərdir, yavalardır. Kim ha? Kim ha? Bir tane böyle 80 manat diye. Sağ bu neyse kiloyluktu? Bir tonluktu. Bir tonluktu. Gördüğünüz ne varsa da köhneden tutmuş tercih kimi. Burada satışlardı. Bulutuzlu terazi diye. Gondi kan aparattı. O belə xamutlardır. Somaqlar nə sənədir? Sağ. 1 manatdan başlayır. 1 manatdan başlayır. 2 manat, 3 manat. Yəqin 1 manata düz somaqlar. Hə, elə də sadə. 9-lu somaqlar 2-3 manatdır. 15 manat santı, 17, 19 oldu. Gözəl qardaş, bizə bir dənə nömrə səsləndir. 070 658 14 15. Allah huzurunuzu versin qardaşım, bacarınız olsun. İnşallah izləyicilərimizdən sizə zəhv vuranlar olar. Sağ olun. Hə, burada belə şeylərimiz də var elə. Hə, sağ olun. Buraya belə gedirsən. O belə patişkalardır, diskli zaddır, kamerdir. Hə, belə balıqlı paltarlarımız var, yəni qışda giyinməyə, balığa gedəndə, yalan yağışda giyinməyə yaxşıdır. Dedim 41 var mı? Var. Böyle su çəkmələridir. Sıfır 70 658 14 15. Geldim ben. Allah rızanızı versin kardeşim. Bacarınız olsun. Geçtirem daha.